Odinin taxtı deyil. Odinin taxtına oxşuyur. Amınsan burda nəyi xatırlamırsan? Ə oh, faydalı ola biləcək işnə. Gəl məbədar. Deyirəm qardaşım, biz burda niyə bunu edirik? <laughs> Mən də bilmirəm. Məncə sırf kanala video paylaşmaq üçün. <laughs> bilmirəm. Oh, Odin rahatlaşdırıcıdır. Trigger Interceptum kanalına xoş gəlmisiniz. Mən Septem və God of War Ragnarok Valhalla-da ki, prosta God of War Valhalla oynayırıq. E, Yəqin ki, eşitmisiniz, yeni ilsi, yeni addon hansındakı yeni oyun rejimi əlavə ediblər. Və əlbəttə ki, Bilirəm. A, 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 Okay, də bilərəm dünyanı ağlı adam kim tanıyırsız məni, amma inan ki məndə xəbərim yoxdur buralardan. Ona görə Freydən dedim kömək istə, amma. Neyse, proqresimə qabağa gedə bilərəm. Vəsə. So, deməli belə deyim, mənim PlayStation Network ə, abunəliyim dayanıb deyə proqresim qalmır, amma bilmirəm köhnə oyunun proqresi təsir eləyə biləcəkmi bura? Və əhəmiyyətli faydası varmı? Ə bildiyimə görə Valhalaya gəlmişik, amma hansı səbəbdən bilmirik, hələ bilmirik. Valhalanın sirlərini çözməyə gəlmişik. Hə bu mod haqqında bir iki dənə məlumat verim ki. Qabaqda sahil görürəm, Qaraqom. Hə dəvətnamədə göstərilən kimi nəhayət gəlib çatdıq. Hadisələr baş verir əsas oyunun sonunda, Atrey çıxıb gedib öz səyahətinə, biz də gəlmişik öz səyahətimizə. Ə oyun o oh, qılıncılarımız paslanıb, balta paslanıb, bilmirəm, oyunun proqressinləmi bağlıdımı, yoxsa bir də niyə belə keyfiyyətsizdir bu zire? Yəqin ki, video çəkilişə qoymuşam deyə belə keyfiyyətsizdir. Bu belə keyfiyyətsiz olmamalıdı, mən biləm. A rog like add-on adıdır. Yəni rog like odur ki, prosedural a, yaradılmış səviyyələrdə oynayırıq, bizə random rəqiblər hücum eləyir və ölsək hər şey təzədən başlayır. <laughs> Bu belə bir mənasız da, doğrusu mənim üçün mənasız, bir çoxları üçün həyatın mənasıdır. Belə bir rejim. Mən heç sevmirəm rog like, ya bərbaştan deyirəm sizə. Sadəcə olaraq siz baxasınız deyə sizin üçün çəkib paylaşıram. Nəsə baş verir. Nöldə hə? əzrilərlər getdi hamısı. Hə, Back to basics, man. Ah, təmellərə geri qayıtdıq. Təmellərə geri qayıtdıq, keyfiyyət də desəm düzəldim. Aha, dəvətnama. Anadə e, Qaraqum sahillərini kəşf eləm. Tak, Qaraqum gözlə, mən yadımdan çıxıb döyüş e, necə döyüşürdük? Aha, sağ, aşağı budur. Ha, bunu atırdın, belə partladırdın. Tak. Gözlə, gözlə yadıma salmağa çalışıram. Bu belə PUBG RL 1r2 ilə. Deməli, mən intuitiv olaraq üçbucaq, dördbucaq basıram. Niyə? Çünki bu yaxınlarda ə, God of War 3-cü hissəsini oynayıram. O, New Yorkumda da dördselə oynayıram əslində. Ona görə də intuitiv olaraq dördbucaq, üçbucaq basıram ki, silahları istifadə edim. Amma məlum məsələ o deyil. Well that felt unsettling. We've plunged into our dream. Aha, dəri elə bil yuxuya gəlmişik. Okay, mən də razıyəm sizinlə. Burda necə idi? Bura nə tərəf çıxırdıq? Ha, hər şey sıfırdan. Okay. A, aha, aha, aha. Dəyər xatırlatmaq üçün hər şeyə bura bas. Hoppa, menyu dəyişib. Okay. Belə başa çıxıram ki, biz gəzdikcə skillları al açırıq, bura yerləşdiririk. Hər şey yüzdür. Aha, skilllar hamısı açıqdır. Burada da hamısı açıqdır, burada da hamısı açıqdır. Hədəflər OK. Kodeks. Ənə sə bilmədiyimiz bir şey var mı? Mən bilən hər şeyi xatırlayırıq. Olmasa da intuitiv olaraq, yəni ki, baş çıxarırıq. Aha, maraqlıdır. Bura Valhalla imiş. Valhalla deyilən yer belə imiş, məgər. O boyda Vikinglər özlərini qırırdılar ki, biz Valhalla-da görüşəcəyik falan. Bəs nə oldu? Valhalla budulaydı, yoxsa elə Valhalla-nın girişi də ona bax. Bircə ümid eləyirəm ki, onlar dirilib bizlə dalaşmasın sonra. Bu oyun həqiqətən də gözəldir. Bu oyun çox möhtəşəmdir, ha. Bilmirdiniz, siz, bilmirdiniz sessiz deyim, en sevdiğim oyunlar siyasına dahildir Ragnarok. 100% bitirdiğim tek tek oyunlardan biriydi. PlayStation'da ise bir şey 100% bitirdiğim oyunlardan yegane sesi yani. Ne o, ne der orada? Beh, beh, beh. Gidek görək. Yəqin ki, bir bölümlü olacaq, eğer davamını istemezsiniz, təbii ki. Dediğim gibi, yəni roguelike benim janrım değil. Bağlıdır. Ya ümid -i ki bunu bahan edip geri dönmeyesin. Dönüp çıxıp gitmesin. Rathafofa hatum. Ha, özün özünə özün, e, yaxşılaşdır yes. ya, Mütəxəssisləşdir. oldu da özün özünə yani. Davay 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 Yəni qısaca rog like elementindən ə, göndərmələrdir də. Rog like də elədir. Gərək sən yaxşı oynayasan, oyunu keçəsən deyə özünün daha yaxşı versiyası olasan hər addımda. Ah, Valhalanın aşağı dünyasını kəşf olam. Nəsə düzgün deyil. Mən zəif hiss edirəm özümü. Valhala ləzzət eləmir bizim gəlməyimiz yəqin. Aha, gəşşay. Gəşşay. Da, döyüş, döyüşməyi xatırlayıyıım lan, ha? Ah, qalxan qırılıb. Qalxan qırılıb. Buna bax. Qalxan yoxdur. Hansı qalxan? Bunu istifadə eləyə bilmirəm. İndi çağıra bilmirəm, bu da qırılıb. Neyse, dərir. Burada gözləmirdim bunları kəşf etməyi. A, gəçəy, hə? seçməliyəm. Neyse, rog likedir. Yəni bildiyiniz hər levelin ortasından mən seçməliyəm, qərar verməliyəm hansı istiqamətdə gedim. Ha, bu ə, mızrağın yoludu. Bu da silahla şeylərin, qılıncların yolu. Ə, ə, Aha, okey. Mən bu qılıncların yolunu istəyirəm. Okey, gəlin bunu götürək. Ay da, bax video baxmaq istirdim. Gördünüz bunu verdi mənə. Aha, dərir hər cəhətdə sənin skill setin bunlar budur. Okey. Məhf eləyə bilərəm. Aha, okey. Gözlə, gözlə, gözlə video baxmaq istirdim. Bu nədir? Ah, gücünü artırır bunun. Ay da, əslində elə mənalı bir şey deyildi. <coughs> Prosta böyle atırsam bunu. Sio başa düştüm. <coughs> ya neyse yok. Glunzarın yoluna gidecek. Çünkü ben Glunzarı daha çok seviyorum ne ki Mızrak. Aha burada da kimlansa dalaşıram. Ha, bunu güçlendirir. Prosta. Ay dayan. Yine düğmeleri sert sıkırdım. Mən indi blok tuta bilmirəm yoxsa e, Yəni teman tuta bilmirəm ümumiyyətlə Vsö şey şey elə bu Aç görüm Hə nə versən Meteorik Slam yoxsa e, Helios Helios, bu Helios demiş God of Helios'un başını koparırsan sonra bütün oyun başını gəzdirirsən Hmm, maraqlı sağlıdır. Dan göstər görün videosunu. Maraqlı. Bu nədir? Oppa, bu daha zordur. Götür görün, meteori, meteor gücü. Sadəcə bunları necə işlədirlər, mənim yadımdan çıxıb. A, R1, R2, və s. başa düşdüm. Xatırladım. Oppa, həqiqətən elbi yuxuda gəzirik. Bu nədir belə? Nədir? Bura keçə bilmərik. Ona görə də naq keçərsən deyir. Okay. Həqiqətən elə belə yuxuda gəzirəm. Bir də siz fikir verin, hər yer dağılmış, uçmuş. Aha, belə. Ətrafalara gəzək də, buralar bir az sülh dolu görünür. Hated us, Talk sense into you. Win-win either way, really. I certainly can't see how there's mm -hmm. any benefit to avoiding her. I am not avoiding her, brother. You've gone to bloody Valhalla to avoid her. At least be honest with yourself. It is not her I'm avoiding. I value Freya. Nah. Well, that I believe. And nice to hear you admit, frankly. I think uh -huh. she use you as well. In her way. She finds me useful. is not the same. Mmm, hmm, başa düşdüm. Heç nə başa düşmədim, yalanı xoxuram. Ay, deyir, Freyə dəyərdin, köməy elərdidə. Dəyər sadə köməy elərdidə. Dəyər, təbii ki, köməy elərdidə. Yəni nənə, o da deyirsən, sə Freyadan qaçırsan. Deyir, yox, Freyadan qaçmıram. Yəni Freyə dəyər veriram. Hə? Nəsə bunlarla Freyə ilə arasında, ay, nə uşaq söhbəti var idi də. O Baldr öldürdü axı biz. Bəki ondan sonra hələ də bağışlamayıb. Prosu oyunun axırı xatırlamıram. Orda nəsə baş vermişdi ki, bunların arasında. Əslində Frixi ilə Kratos bir-birinə yaraşır, bir-birinə yaraşır. İndi siz başa düşdünüz nə məna da deyirəm, amma Məncə Kratos elə şey edəcəsi deyil. Bəlkə də eləyər, kim bilir. İndi God of War-u oynuyuram, orada hər şey elirdi, yəni. <laughs> aha! Ora keçməyin yolu, aha, orada bağlıdır yol. Başa düşdüm. Deməli mən buraları bir də dəfərlərlə oynayıb qayıtmalıyam. Və buna görə sevmirəm rog like-ı. E eyni məkanı dəfələrlə gəzməyi heç sevmirəm. Aha. Bu nədir? Bu nədir belə? Heçsən nə yoxdur burada. Keç görüm bura. Nə var burada? O. Oh. Qalxan. Burdan gedib ora da bağlıdır, onsuz da. Hara getsən bağlıdır qısaca. Hara açıqdırsa ora get amıq, başqa içəri getmək olmaz yana yəni, oyun deyir. Yaxşı, dayan. Harada? Burada qapı var idi. Gedib qapını. O qapı ıı, bağlı yerə açmaq üçün nə isə kəşf etməliyik ya, yəni. yen yəni, ya yəni, da nə isə keçməliyik 94. Hop. A dayan, yadımdan çıxı döyüşmək. Döyüşmə yadımdan çıxarmışam, gözləyin. Dayan, dayan. Dayan, gözü qaçmaq nə idi? Gözdə. Ha, o, so. A, öldüm. <laughs> öldüm. Sahile gayet. Bak içine behmez. <laughs> o reaksiyon gördü siz. Biz çölde it azından. Oh. Valhalla'ya geldin es bizle danışmamıştan evvel. O, oh, şad oldum səni görməyə. Bu şəxsi məsələdir. Bəs etmərdim səni işindən ayırım. Vau, halaya girdin, eh? Mənim işim də o. Bu gizlin yerdir. Bura hara necə girirsən? Nə o oldu? Bizim qapıya bağlanmış idi 3 gün əvvəl. Sparta, Spartalı Kratos. Challenge. Sən challenge-a dəvət eləyirik. Keçmişlə üzləşki gələcəyə görəsən. Valhalanı ud özünü ud, bəbixəm. Və bura istiqamətlər, imza da yoxdur. Bu girişdən başqa kim xəbər var? Odin və biz. Bu yağınki tələdir. Sən geri qayıtmağı düşünürsən. Mənə qoşlasan? Yox, mən şəxsi məsələlərdə toz olmayım. Həcmsinə mən gedə bilmərəm. Sizdən fərqli olaraq amma hə çox ölməmişəm. Qayıdımsa nə olacaq? Well, ha, sən nə nəslidir? Valhalla xatirələrdən başa yaradılır. Və sən orada açıq kitabsan, yəni. Ay məsən ora daxil olmaya, girmək istəsən. Sənin nə tələ girdin baxçı? Qapını açsın prosta öz əllərlə. Nədirsən ona açdı qapını. <gülüyor> <gülüyor> Daha səng yolu var. Getmək istəyirsənsə, gəl Ge, gələk. Siqron. Bəlkə Bəlkə birdən söhbəti davam edərik sonra. Məncə sən dediyini dedin. Ha, hə, yaxşı, gələk. Siqron bunu aşkıda axı. Aşkı təsidir. Yarımçıq qalmış söhbətləri you're still thinking by take it və digər məsələ Hələ də düşünürsən o barədə? Nə barədə? Yadmandan çıxıb. Ha, hə, onda sadə düşünməyə im imkan verəcəm. Deyən, oyunun sonunda deyəsən buna təklif eləmişsən ki, burdakı xalqı tanrılıq eləyəsən, səhv eləmirəmsə? Ya da ki nəsə şəxsi bir məsələ var, başqasınınki hələ ki bilmirik ya da ki xatırlamıram. E, xatırlayan varsa və ya bilən varsa e, keçmiş oyun olması şərti ilə yazar da videonun altından. Aha, Valhalla gəmlə deyim. E, deməli, rəylərdə bir dənə yazarsınız, əgər bilirsinizsə söhbət nədən gedir? Frey-nədən gedir? De Frey edir, mən dediyim şey var, nə düşündün? Yəni razısan? Bilmirəm, yəqin ki, evlilik təklifi deyil, amma <laughs> tam xatırlamıram nə söhbət idi. Əgər Godofar Ragnarokla bağlıdsa, rəylərdə yazın, xatırladın, xahiş edirəm. Bu yaxınlarda oyunu yenidən keçmək istəyirəm. Prosto təbi ki, özüm çıxacəm. Yəqin ki, orada yenidən keçəcəm o məsələləri. Yenə də bir də nə mənə xatırladarsınız. Deyir ki, <laughs> Deyər e, Sigrun soruşdu ki, o başdakı e, Valkiriya soruşdu ki, amıq, buna necə keçdin? Deyər, "Prost əllərimlə zorla açdım." <laughs> o da Freya deyər, "Əllərlə zorla açdın ha? Yoxdur amıq." Nəysə Freya təəccübləndi, hamısı təəccübləndi. Deyər, "Nu, Val Valhalla-ya girməyin başqa normal bir adam yolu var da. Hə, indi seçim mərhələsi var. Seçim eləyirsən, girirsən. Seçim də budur. Ya o, ya bu. İndi seçim eləcəyik eləməyinə. Sadəcə belə bir məsələ var. A Əlavə olaraq Freya dedi ki, olsun bizə sifət elədi, trip atdı ki, ay şəxsi məsəllərlən poz olmayım, amma istəsən belə deyir, girə bilmərəm, çünki heç vaq ölməmişəm. Biz isə dəfələrlə ölmüşük, həm Spartada, həm də ki, burada. O, oh, bu nədir? Nəsə orada işarə var. Bu da belə məsələ. Nəysə bizə deyir, ya qalxan ya da ki, güz. Mən qalxanı götürürəm mə. Qalxan da lazımdır. Və seçə bilərəm qalxanı. Əsas da odur. Məmsiz hansı lazımdır? Mənə BC hansıdan gözün deyəcəm. Bizim oyunda oynadığımız qalxan hansı idi? Ha, hə, bax bu. Mə bu lazımdı. Всё, getdik. Ha, hə, Spartan gücünü də seç. A-kisini də seçməliyəm. Всё, başa düşdüm. Məncə elə adisini seçəcəm. Let my sister speak to you of Valhall's rules and its very... Ah, Valhall-ın dəyərlərindən və qaydalarından danışaq bir dənə. Kiminlə danışacağıq? Kim danışır? Hə, bunlar danışacaq. Assalamu hə, alaykum. You know nə haqq, nə bil samwar yer haqqında? Hə, prosta maniyələri aşmaq deyil məsələ. Məni aşmanın yoludur. Öz gücünü necə göstərirsən? Valhalla will be the judge of your progress. Aha, Nessa W option, okay. Valhalla seeks to foster wholeness and balance within those who enter. To fully master yourself, you can't rely on only your most familiar tactics. I use the tactics appropriate to the situation. Of course. But very much mm -hmm, mm -hmm, demonstrate mm -hmm. to Valhalla the and Valhalla will rewards. Nə isə qısaça rog like elementlərinin xüsusiyyətlərindən danışaq. Yadınızdadır bunlar hamısı bizi öldürmüşdü, bunu, onu. Hazır olanda qapıya gir. Hə, hazıram. Ergunur, davay məndən. Aha. Aç görüm qapını. Life. Üzr <laughs> <Özür> istəyirəm. <isim> <laughs> Val hala davay bu qapıdan gir. Yaxşı gedək, normaldır. Aha, keçən dəfə biz zəifləmişdik, o söhbət idi. Yadınızdadır, qırmızı pox var <laughs> idi ətrafımızda, aura, Valgrind. Biz qapını zorla açdığımıza görə zəifləmişdik. Qəribə bir hiss yoxdur bu dəfə. Yo, hər şey zordur. Aha. Zənnə. Aha, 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 aha. Bu da hə sürətidir. Amma mən qanızlar istəyirəm. Va getdi. Nədir hədəf? Demə o, nə qədəm hədəflər var, la. Bu nədir? A, hələsini bir dəfə seçməliyəm. O, nə qədəm güclü şeylər var. Hazırəsən, bundan istifadə etməliyəm, bundan istifadə etməliyəm. Aha. Aha, yaxşı. Yaxşı. Həmşəlik gücləri var, nəminə. Aha. Əyr bir kombo, ər 2. Məncə bu daha zordur. Biz ə, qalxanla, e, baltayla və qılınzlarla daha çox oynayırıq, nəinki nizə ilə. Yəni ki, xatırlamıram, bilmirəm, yəni hansını daha çox oynayıram. Baxaq də oyuna baxaq. Hansız da dediyim kimi, öləndən sonra lap əvvələ qayıdıram və yenidən oynamağa başlayıram. Hər şey yenidən seçirəm. Yəni buranın özəlliyi odur. Aha, bu da belə. Və, so, deməli, hər yerdə elə bir ki, belə 3 dənə rəqib öldürürəm ki, sə keçirəm. Hə, nə verir? LFF-n, Jour Tempest buna idi.

ona elə çaça bilmərəm açar lazımdı onu almağa deyəsən açmağa. Yaxşı. Götür görüm. Assur deyir. Nəysə deyir bu asena Valhalla deyir post sənin xatirələrin. Qardaş qəbul eləməliyəm. Fryanun ideyası mə mənə al gəlir. Ah, mən dediyim məsələdə Fred demişdi ki, ə, gəlsənə buraların ə, şey tanrısı ol, müharibə tanrısı ol. Çünki nə də keçə gələn adı. Baldurun, yox Baldurun qardaşı Thor idi. Ah, yəcə bildiz də hansın deyirəm sizə. Getdik xilas elədik hələ. Odunu tər yodumdan çıxıb onun. Nəysə buranın döyüş tanrısı odur. O da da od deyir ki, mən day döyüş tanırsı olmaq istəmirəm. Freya da buna təklif eliyib ki, yəni Ragnarok Mimirin sözünə görə Ragnarok udmuş generaldan yaxşı müharibə tanısı ola bilərmi? Ha. Ha. Nəsə sən olsan zor olacaq hər şey. Bu vəzifə mən daha əvvəl daşımışam bu vəzifəni və görürsən, və səninə baş verib. O bilir nə baş verib. Why should who you used to be matter more than who you are? Bəs niyə daha çox onun versin keçmişdə olan şeylərə, nəinki indikinə? I have done it running from that life, that title. Aha, görüm sən arayə kim gəlmisən deyə buraya kələ gəlmişəm, so tituldan qaça-qaça gəlmişəm. Yəni deyir ki, bunun keçmişindəki belə deyə də keçmişi hələ də bunu təqib edir. Dem keçmişdəki özündən qaça-qaça bura gəlmişəm. İmir də bəs əsas indiki kim olduğundur da. İndi əsas kim olduğunda da deyir. Qaçaqaça -qaça gəlmişəm o tituldan. İndiki həyatıma təzədən qayıtmıram da o titula. Frey əslində Frey-nin dediyi də məntiqli idi ki, ya tanrı ol, nə isə Kratos biraz keçmiş ağırdı. Mən həqiqətən də onu tam hiss edə bilmirdim keçmiş ağırdı çünki çoxdan oynamışdım oyunu, amma indi God of War 3 oynayıram və orada elə dey dəhşətlərə baxıram. <laughs> yəni bu oyunun fonunda çox şok edir adamı. Ayındans hə, amıxla dalaşıram. Hə, məni öldürən amıxla. Ya yox, qoydu məni öldürə. Ma. Aha. Amıx. Gəbərə görüm. Bak, kirir. Aha. Of, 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 nə zor, nə zor, nə zor. Ha yenə var. Qəşəng. Orda atəş açanı da var hələ. Deməli hər Bu belə, bu da belə. Aha, qəşəng dəyildi biri. Dəyməyinə dəyəcək də. Birincisi onu öldürməliyəm. Prosa tənbəllik eliyib ora getmirəm hələcə. Amma biz necə eləyəcəm? Dil eləyəcəm. Get. Bir də. Aha, gözlə yenə var. Davay, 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 davay. Maşından. Qaçış ay bir dəfəyə. Bir atışa yana. Yəni. Orda nəsə görürəm, orda yaşıl nəsə var. Hmm, Maraqladım. Nəsə bu rog-like janrını sevməyə məyəmə baxmayaraq, məqsədim, ya da dostlar, oynamaq səbəbim odur ki, burada oyunun davamıdır da bildiyiniz. Yəni mənə maraqlı yeni bir şey bəlkə öyrəndi. Bu nədir? Bu nədir? Hop, maraqlı söhbət oxşuyur. Bumu yoxsa? Nə yəni, bunu götürək. Mənə sürətli döyüşçüsü lazımdır, nəinki belə ağır taktikalı. Nəysə baxaq görək nə olur. Aha. Ver görüm can. Aha, ölü gədələrdən can yandırırıq. Əla. O partasən orada, orada qalmışdı bir dənəsə. Deyəm burdan sonra ora getməliyəm. Götürdüm görəsən hər şeyi. Və indi də davam eləyək. Getduq. Hələ ki sakitcilikdə hələ ki yaxşı gedir. Hələ ki Uh, what e about Freya's council? Freya Council is a uh -huh. no idea. It should succeed on her merits. How is that, brother? Freya is known to the realms and native to them. Respected by all. An experienced leader. Experienced enough to know that a shared power is best for the people. That she would share power proves she is worthy to wield it. Even so, why make her wield it alone? Without Odin, the realms have a chance to forge a new peace. When conflicts do arise and can't be talked through, a god of war ensures those conflicts have rules and enforces Mesela nerede? Diyor ki, biz oyunun sonunda Freya. Deyəsən, Odin'in yerini tutdu məlum məsələ. və bütün dünyalar onu tanıyır da, yaxşı bir liderdir. Prosta bunlar bunu dəvət elədilər müharibə tanrısı kimi, çünki müharibə tanrısının rolu nədir? Odin gedib hər yer xaosdadır və yeni komplektlər yarana bilər. O müharibə tanrısı da orada ona görə olmalıdır ki, o konfliktlər yaranan vaxtda konfliktlərin düzgün qayda-qanunla həll olunması məsələsi var. Onu tətbiq təbliğ eləmək deyək, onu hələ təbliğ eləməyəcək. O halda da bizə Kratos lazımdır. Mimironu deyir. Bu nədir? Buna gəlir tabletində vur. Nələrsə ala bilərəm. A. Oyunu dayana bilərəm. Dayandıra bilərəm. Ha bu sağ qalmaqdır. Bu nədir? Aha. Bu da yaxşı söhbətdir. Glyph qaldırıram. Aha, yükləndirdim statları, gördüz. Runiklə. A, bu deməli save eləməyin üsulu idi. A, suspend edirəm. Və halada save olunur və çıxıram. Belə elədim və çıxdım əsas menyuya, hə? Kratos yoxdur. Gedib <laughs> alıya. Al Fikir verisiz New Game Plus yoxdur, çünki dediyim kimi PlayStation networkum anda subscriptiona bağlanıb, yəni abunəliyi dayanıb. Heç sür hələ ki ala bilmirəm, kartla bağlı problem var, Türk hesabdır. Onu həll eləyəndən sonra New Game Plus qaydalacaq. Burda New Game oynayacam, onda təzə New Game Plus. Ə nəyse, bu bölüm burada bitir. Test bölümüdə ənənəvi olaraq. Baxın, like atın, rəy yazın, davamını istəyirsinizsə dəbiq kanalda görmək. Videonun altından yazın rəy. Like atın, paylaşın. Necisidirlər kanalı aktiv saxlayın. Mən isə sizin üçün davam edeyim. Sağ olun, növbəti videolarda görüşənədək.